Salam dostlar. İndi bu günlərin biz 4-cü dərsimizə başlayaq. Artıq digər dərslərdə bildiyiniz kimi bir neçə toolboxda olan bir neçə özəllikləri mən sizə demişəm. Bugünkü öyrənəcəyimiz fərqli həm metodlar var, həm özəlliklər var. Formumu dərs 4 adlandırdım. İndi daha əvvəlki dərslərdə gördüyümüz kimi bura əvvəlcə label gətirim. Dostlar, burada siz istədiyiniz qədər Ctrl+C, Ctrl+V eləyərək bunları artıra bilərsiniz. Dizaynı özünüz istədiyiniz kimi eləyə bilərsiniz. Mən sadəcə hər dəfə bacardığım qədər göstərirəm ki, həm praktik olsun, həm də sizin gözünüz öyrəşsin. Gəlin belə eləyək, bura ad verək. Ad. Soyad, ata adı olsun. Burada olsun. Doğum günü. Burada olsun. Şəxsiyyət vəsiqəsi. Gəlin belə yazacaq. Qısacası fin kod yazacaq. Burada da yazacaq əlaqə nömrəsi. Dostlar, bunu bu formada bura gətirdik. Gəlin keçən dərslərdən gördüyümüz kimi bir dənə Listbox gətirək bura. Listbox'u biraz görüntüsünü istəyirəm ki, böyük eləyim. İlerleyen derslerde görəcəksiniz nəyə görə. Listbox 1 olsun. Dostlar, bura gətireyim. İlk yazacağımız yerə yəni Textbox gətirək. Textbox. Bura artıq bu formada Textbox yox. Masket Textbox gətirmək istəyirəm. İndi ilerleyen dəqiqələrdə deyəcəm nəyə görə. Bir dənə də gətirək. Bir dənə gətireyim. Baxın dostlar, hamısını bir yerdə seçib dizaynını dəyişdirə bilirəm. Seçmişkən gəlin fontdan bunu 14 eləyək. 14 kifayətdir. Bunları bu formada gətirək. Daha sonra seçip fontunu ayarlayarıq. Bu da belə. Düşünürəm daha yaxşı görsəndi. Fontlarında yəni bunu 10 eləyək. Daha düzgün görsənsin. Hamısı dostlar belə bir sırada olanda daha qəşəng görsənir. İndi bizim əmr verəcəyimiz nə qaldı burada? Buton qaldı. Bir dənə də buton gətirək qoya bura. Bu butonu da eləyək. Fontunu 14 avtomatik özü böyüyəcək. Bu da bu formada. Bunu da dəyişdirək, eləyək. Əlavə et. Okay. Gəlin arxa font rəngini dəyişdirək. Bu rəng daha qəşəngdir. İndi onun text color'ını dəyişdirim mi bilmirəm. Gəlin dəyişdirək. Bunu da text color'ını
Buradan gəlsək, biraz yaxşı görsənmədi. Webdən gələn rəngləri seçək. Webdən seçilən rəngləri bəyənirəm. Tamamdır, məncə uyğun gəldi. Gəlin bunu da biraz fontundan bold eləyək. Bold true elədiyimiz kimi gəlir bura. Dostlar, bu qədər. İndi bizim bu Textbox-la bunun fərqi nədir? Dostlar, bu Textbox-da da burada da belə bir işarə var. Hal-hazırda bu Textbox-a, bu həmçinin Listbox-da da var. Listbox-da edit items elədiyimiz zaman biz Listbox-a seçmə verə bilirik. Yəni, nə qədər seçim eləsin. Məsəl üçün, şəhər adları qoymuşduq keçən dəfə, deyək ki, Bakı, Sumqayıt, Gəncə, Şuşa, Ağdam kimi biz bura özəlliklər qoymuşduq. Görürsünüz, bunu yazdıqda avtomatik olaraq özü gəlir. Buradan görsənir. Proqramı çalışdırsaq, görərik ki, bu həmçinin burada var. Bizim Listbox-ımızda bu məlumatlar gəlib düşüb. Ancaq indi bunu eləmək istəmirəm. Hal-hazırda bizə bu lazım deyil. Bizə nə lazımdır? Gəlin bunları silək tez. Okey elədik. Ancaq dostlar, diqqət edin, burada gördüyünüz kimi hər seçənək başqa bir abzasda olmalıdır. Hər seçənək başqa bir abzasda, bunu unutmayın. Onu sildikcə isə Listbox sözü görsənir. Burada necədir vəziyyət? Masket Textbox-da siz ona birbaşa, belə deyək də, əmr verə bilirsiniz ki, hansı formatda olsun. Bu Excel-dən də bizə tanışdı dostlar. Məsəl üçün, doğum günü short date olaraq seçək. Okey eləyək. Gördüyünüz kimi bu formada gəldi. Fin kodu. Gəlin görək, fin kodu nə seçə bilərik. Fin kodda ancaq seçə bilərik, ancaq nömrə deyil, numerik seçə bilərdik. Gəlin onu şəxsiyyət vəsiqəsi eləyək, numerik seçək. Bunu şəxsiyyət vəsiqəsi nömrəsi eləyək. Özümüzə uyğun da yarada bilərdik, hərf və rəqəm qoya bilərdik. Gəlin tez olması üçün bu formada eləyək. Əlaqə nömrəsində telefon kimi formata uyğunlaşdıra bilərik. Gəlin bunu seçək. Yəni, ancaq belə deyək, nömrə, rəqəm yaza bilsinlər daha doğrusu bura. İndi dostlar, bizə nə lazımdır? Bizə lazımdır ki, buradakı məlumatları doldurub, əlavə etə tıkladıqdan sonra birbaşa gəlsin, Listbox-a həmin məlumatlar yüklənsin. Bunun üçün nə edirik? Listbox-a əlavə etə 2 dəfə tıklayırıq, kodu yaza biləcəyimiz yerlər artıq bizə görsənir. Gəlin, sürətli şəkildə bunu keçək. Listbox yazıram. Listbox 1-dir məndə. .items deyirəm. Onu da seçirəm. Daha sonra .add. Add-i seçdikdən sonra dostlar, bir dənə mötərizə açırıq. Bu mötərizənin içində məlumatları hardan gətirməsini biz ona göstəririk. Textbox 1-dəki teksti gətirsin. Daha sonra digərlərini də əlavə eləmək üçün dostlar, mən probel işarəsi, sonra müsbət işarəsi qoyuram. Daha sonra dırnaq açıram, boşluq buraxıram. Daha sonra digərinə keçirəm yazmağa. Burada da bu formada gedirik. İndi artıq Textbox'umuz yox. Bizə
Textboxumuz lazımdır. Biri əlavə edirik. Masket Textbox nöqtə text yazırıq. Müsbət qoyuruq. Textbox 2 nöqtə text müsbət Textbox 3 nöqtə text nöqtəli vergülümüzü qoyuruq. Gördüyünüz kimi nöqtəli vergülümüzü qoyduq. Start düyməsinə basdıqda gəlin yazdıq. Gəlin indi proqramı çalışdıraq. Proqramı çalışdırdığımızda bunu düzəldərik. Gəlin bura ixtiyari bir ad yazaq. Misal üçün ad olaraq Hamov. Gəlin Azərbaycan şriftindən istifadə edək. Əlioğlu. Doğum günü deyək ki 25 mart 1985. Şəxsiyyət vəsiqəsi nömrəsi 1-2-3-4-5 yığıram. Əlaqə nömrəsi də 1-2 fərqli olsun. 7-8-9-4-5 edirəm. Əlavə edə tıkladığım zaman gördüyünüz kimi məlumatları, yuxarıdakı məlumatların hamısını gətirib bura əlavə etdi. Dostlar, dediyim kimi dərsimiz bugünlük bu qədər. Növbəti dərsimizdə görüşənədək, əgər videonu bəyəndinizsə, bizim kanala abunə olmağı, videonu bəyənib paylaşmağı unutmayın. Mən bunu pulsuz olaraq edirəm. Yəni hər kəs bilsin, hər kəs öyrənsin deyə. Siz də bacardığınız qədər dostlarınıza bu məlumatları göndərə bilərsiniz.